Saat 12-də 20 yanvar faciəsinin 34-cü il dönümü ilə əlaqədar Azərbaycanın bütün ərazisində bir dəqiqəlik sükut olub. Bu ildə hər il olduğu kimi 20 yanvar qurbanlarının xatirəsinə ehtiram olaraq şəhərdə nəqliyyatın və piyadaların hərəkəti dayandırılır. Gördüyünüz kimi biz də indi Azneft meydanındayıq. Burada da onların xatirəsi bir dəqiqəlik sükutla yad edilir. Metronun 20 yanvar stansiyasında da faciə qurbanları anılıb, onların xatirəsinə ehtiram əlaməti olaraq qatarlardan fit səsi verilib.